Həsənağa Turabov 1938-ci il mart ayının 24-də Bakıda analan olub. Aktor 31 sayılı orta məktəbdə təhsil alıb. Orta məktəbi bitirdikdən sonra İncəsənət İnstitutuna daxil olub və 1960-cı ildə aktorluq ixtisası üzrə ali təhsilini başa vurub. Elə həmin ildən Azərbaycan Dram Teatrında aktor kimi fəaliyyətə başlayıb və ömrünün sonuna qədər bu teatrda çalışıb. 1987-2001-ci illərdə teatrın direktoru və bədii rəhbəri vəzifələrində işləyib. Onun rəhbərliyi dövründə teatr əsaslı təmir edilib, neçə-neçə klassik və müasir əsərlər səhnəyə qoyulub. Həsənağa Turabov Azərbaycan və dünya dramaturqlarının əsərlərində baş rollar ifa edib. Səhnədə yaratdığı rollar arasında Vahid, Azər, Hamlet, Lionel, İskəndər və Xeyyam xüsusilə seçilir. Həsənağa Turabov bir sıra bədii filmlərdə, o cümlədən televiziya filmlərində maraqlı və yadda qalan sürətlər yaradıb. 7 Oğul İstənəm filmindəki Gəray bəy obrazı onun ən yadda qalan rollarındandır. Onun digər bir yadda qalan rolu Babək filmində yaratdığı Afşin roludur. Həsən Turabovun Axırıncı Aşırım, Çarvadarların İzi ilə, Ürək Ürək, Sevinç Buxtası, Dantenin Yubileyi, Qəm Pəncərəsi, Beyin Oğurlanması və başqa filmlərdəki rolları da öz ifa tərzi ilə seçilir. Qanlı Zəmi filminin isə rejissoru olub. Onun son çəkildiyi filmlər isə Rüstəm İbrahimbəyovla Ramiz Həsənoğlunun Ailə və Eldar Quliyevin Nə Gözəldir Bu Dünya filmləri olub. Həsən Turabovun Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin professoru kimi pedaqoji fəaliyyəti də çox səmərəli olub. O, zəngin təcrübəsinə əsaslanaraq gənclərin bu nəcib, eyni zamanda mürəkkəb sənətin incəliklərinə yiyələnməsində çox böyük dəstək olub. Çoxları onu həddən artıq əzazil, rəhimsiz biri kimi təsəvvür edirdilər. Əslində isə o, göründüyü kimi deyil idi. Sadəcə nizam-intizamı çox sevirmiş və öz işində də yetərincə məsuliyyətliymiş. Akademik Milli Dram Teatrının tanınmış aktoru, əməkdar artist Füzuli Hüseynov, Həsənağa Turabov barədə xatirələrini danışanda çox xoş sözlərdən istifadə edirdi. O deyirdi ki, onunla ilk tanışlığı təhsil aldığı Azərbaycan Dövlət İncəsənət İnstitutunun bufetində olub. Turabov bufetdən siqaret almaq istəyirmiş, amma xırdası olmayıb. Tələbə Füzuli Hüseynov Turabovun siqaretinin pulunu ödəmək istəyəndə sənətkar buna etiraz edib. Həsənağa Turabov nə qədər xarizmatik, zəhmli insan olsa da, bəzən ona verilən yalan məlumatlara inanırmış. Onun yan yörəsində lazımsız insanlar çox olurdu. Biraz da sözə tez inanan insan idi. Turabovun ən zəif cəhətlərindən biri də elə bu idi. Ona səhv məlumat verirdilər, hisslənirdi. Məsələn, kimsə məndən nəsə deyirdi, kabinetinə çağırırdı. Qapını döyürdün, gəl deyirdi. Otur deməmiş, dərhal hücuma keçirdi. Amma izah edəndə ki, əslində ona yalan xəbər çatdırıblar. O dəqiqə deyirdi ki, sən Allah bağışla. Nə qədər təzadlı olsa da, bununla yanaşı teatrın içini çox yaxşı bilirdi. Yaşar Nurini çox istəyirdi. Neçə dəfə gəlib Yaşardan şikayət etmişdilər. Deməli, bir dəfə Yaşar Nuri teatra itkili halda gəlib. Dilinə görə heç yeriyə də bilmirmiş. Tez Turabova xəbər veriblər. İnanmayıb. Deyib ki, ola bilməz. Aparıb göstərəndə deyib ki, o dəm deyildi, yorulub sadəcə. Çox mərd və mövqeyində prinsipial insan idi. Məni teatra özü qəbul etdi və bir cümlə dedi. O sözlər indiyə kimi qulağımdadır. Dedi ki, mən dost olduğuma sonadək dostam, düşmən olduğumla da sonadək düşmən. Bu sözlər Həsənağa Turabovun dəyərli dostu və tələbəsi Füzuli Hüseynov tərəfindən deyilib. Turabov nə cüssəli, nə də boybuxundu biri idi. Amma çox qəribə xarizması və cəlbediciliyi var idi. Aktorları inzibati metodlara cəzalandırmaqdan ümumiyyətlə qaçırdı. Deyim ki, çox vaxt ona düzgün informasiya vermirdilər. Bir baxışıyla hər şeyi yerbəyer edə bilirdi. Bəli, o cüssəli insan deyildi, balaca boy idi. Amma azdramanın səhnəsində qəribə möcüzəsi var idi. Burada hər adam parlaya bilmir. Çox cüssəli aktorlar olub ki, heç biri görünməyib. Turabov isə o balaca boyu ilə sanki səhnəni doldururdu. Həddən artıq cəlbedici aktor idi. Zalda canlanma yaratmağı bacarırdı. Bu, hər aktora nəsib olmur. Deyirlər ki, böyük sənətkarlar övladlarının onların yolunu getməsini istəmirlər. Çünki səhnə həyatı kənardan nə qədər cazibədar görünsə də, həddən artıq çətindir. Hətta deyərdim ki, məşəqqətlidir. Bəzən səhnədə iki ayrılmaz, sadiq, vəfalı dostu oynayan aktorlar kulisdə bir-birinə düşmən də kəsilə bilirlər. Nə qədər qəribə olsa da, Turabov övladlarının onun yolunu davam etdirməsinə razılıq veribmiş. Belə ki, onun hər iki oğlu, həm Yalçın, həm də Daşqın, Mədəniyyət və İncəsənət Universitetini bitirmişdi. Sonradan oğullarından Daşqın polis olmaq seçdi. Həsənağa Turabov da övlad acısı çəkən sənətkarlardan idi. Oğlu Daşqın 1997-ci il mart ayının 11-dən 12-sinə keçən gecə silahlı cinayətkarın gülləsinə tuş gələrək həyatını itirib. Cəsur, xidməti vəzifəsini yerinə yetirərkən canını fəda etmiş Daşqın Turabovun ölümündən sonra işlədiyi Siyəzən rayon polis şöbəsinin həyətində onun büstü qoyulmuşdu. Hətta bundan başqa şöbənin yerləşdiyi küçəyə də onun adı verilmişdi. Digər oğlu Yalçın isə verdiyi müsahibədə atamı Daşqının dərdi öldürdü deyirdi.
Atam onu hamıdan çox sevirdi. Onun ölümündən sonra atamın daxilində elə bir nəsə qırıldı. O vaxta qədər sağlamlığından heç vaxt şikayət etməmişdi. Amma bu hadisədən sonra səhhəti kəskin şəkildə pisləşməyə başladı. Həkimlər müayinə etdikdən sonra məsləhət gördülər ki, tezliklə əməliyyat olunmalıdır. Bir gündən sonra gec ola bilər. Xəstəxanada isə həkimlər əməliyyat etməyi boyunlarına götürmürdülər. Deyirdilər ki, ürəyi çox zəifdir, sağ qalma ehtimalı çox aşağıdır. Nəhayət əməliyyat olundu. Həkimlər demişdilər ki, bundan sonra 10 ildə yaşaya bilər, amma heç 4 ildə yaşamadı.